Assalamu alaikum, qadirli yurtdaşlar. Hər dəyəm gedik cay teması dostlar. Cay uçaskilərimiz satılar ikən züddük bilən dostlar. Pul gerek, zərurlər tutdular. Hazır patrumni adresini çüntürəmə. Pulli malumat bərəb etəmə. Nincə sotik, həməsini malumat bərəb etəmiz. Kanalımıza yenge bulsanız da abone olup koyuşunu unutmayınlar ve like'la bilen kollab kollab basıp dursanız da şu mehnetlerimizi like'la bir tane like basanız da şu uçaski yer cay karabürgenlere yetib paralı. Dostlar, bugünkü videomuzda şimdi başlayalımız. Orientarımız, yani adresimiz de geldi don bulsa, Qoraqalpaqstan Respublikası Törtgül tümənində aeroport palasanın axırı desedi, hemen belədi. Bir an tərəf aeroport palasanın axırı, bir de aeroport palası boyunayın şurada. Şöyle, axırı. Bir an tərəfi Ulubağ din, yəni 47 yoldan gələ versin, Ulubağ dindən, Ulubağ tərəfi aylanmayın. 10 aylanıb gələrsə, 42-dən gələrsə, 44-dən gələrsə, çəp aylanıb girib gələrsə. Orki yer meydanı 7 sotikdə vaytıl tutdu. Orki yer meydanı 7 sotik, görüb durmalarızdik. Bu, Kladovki hesabında salın tutdu, bu yıkıb salınıb. Yıkıb, salıb ərəvərəsə, yəni bir nazı çəkərələrini görsüb etəmən inşi caydan, yəni bu inşi uqlovuy, yəni bir an tərəf başqa bir anı ki, inşindən, yəni inşi qatardan bir anı satılalı. 7 sotik ofşi, zaburadın ələn tərəfi, vəq tərəfə manan zaburadın. Ofşi yer meydanı 7 sotik, gəlisər gənlə axta satılalı. Narxına gələ donbuzaq, narxı 12 min dolar aytıb durdu. Bir anı diklənib yine görüntü alırızdik. Bir haqqı alırsa 30 atı bərə verirsə. Bir haqqı diklənib durdu yine. Salı bərə verirsə 5-6 qat çay salsa da. Əcəib qına buladı. Yerinə xaqlasanız əkəlsiz. Xaqlasanız bir anlamca ay salı bərə verirsə. 12 min dolar atıb durdu. Gəlişi bərilədi. Variantlar yox. Fakat naxta satıladı. Bölb bərir. Yəni barter, sarter, yəni maşin bərəmə. Ləgən yurttaşlarımız için atıb tutma. Ekranda nömrlə buladı. BMA telefon atıb. Qalxan malumatlara iyi buluşlarız mümkün. Polini yine bir saat bertibimiz koldan giyince bir dakika yine iş zaburadayım bir an tarafıyla. İşi zaburdan bir anla deyim. Yani bu cahane küçük yine Kladovki hesabına salın tuttuk. Şu Kladovki'nin bir anı ötet dostlar. Yer duvarlarızdık acayip. Yer halatı zor. Ekşeyizlerim buladı. Hiçbir mamma yok. Qazınız, süyetiniz, tokunuz, vodoprovod su amba, yani bir deyilə qaz çıxdırdı, turba, qaz mori, həzət bir yakasla. Suba vodoprovod yakında ötdü, birini biləməm mən, dünüyle bir gen vaxtı, bir aylant gen vaxtımı vodoprovod ötür bir yana kəndə, su vaxtları yazdamı, küzləmi gəldim. Ondan gəncə, görə verəsə, ekranlarda nömrlə, BMA, cayıb. Oranı alamanda yani bulsanız da, uçaski alamanda içinizde telefon atıp gebleşip olarız. Qaz, süvet, su, mamması yok. Salmanım su gebdirdi. Pol neye ki beri öğretse yerini. Sağ olunuz, salmat bunu. Keyifli videoda da görüşünce. Sağ olun arkadaşlar. Bir an tarafımız yine inşöre deyin dedik. İnşi cayının ahırına deyin. Şundan ayağını satılalım. 7 sotik.